artıq getdikcə tərəflər ölkələr arasında diplomatik danışıqlar ması arxasında keçin, davam eləsin, sərhəd ilim taç olsun, demokratiya olsun və illə xır. Bunlar yoxdur. Bugünkü gün yoxdur. Sadəcə olaraq arzulardır ki, ilin sonuna gedər bu sülh müqaviləsi imzalanısın və ölkələr arasında getdikcə artıq inteqrasiya və inteqrasiya məsələləri, siyasi diplomatiya bərgərar olunsun. Bu proseslər yoxdur. Ona görə mən həmişə demişəm ki, kimlər də ki, kəskin deyirlər ki, yo müharibə Bitti. Bu bunu demek biraz düzgün değil. Çünki sülh yoxdur. Biz konkret burda nə isə deməyin, ə, konkretliyini heç nə deyə bilmərik. Ona görə də Ermənistan tərəfinin istənilən an, istənilən vaxt primitiv belə ə, hərəkətə keçməkdən ötəri müxtəlif bahanələr gətirib hə, deyəcək ki, Azərbaycan tərəfi ə, tutalım ki, ə, bizə təhdidə hazırlaşır, döyüşə hazırlaşır, bizdə qabaqlayıcı addımlar görüb Azərbaycanı mənəngədər bu ə, ə, ərazilər indi bunlar iddia edirlər ki, ə, Qara Qəsə istiqamətindən Qara istiqamətində bunlar müəyyən qədər biz bu yüksəklikləri ələ keçirmişik və bunlar geri qaytarılmalıdır və oxdakı digər istiqamətdən demək zıt istiqamətindən bunlar iddia edirlər ki, Azərbaycan Ermənistan ərazisinə daxil olubdu müəyyən qədər orada yüksəklikləri əlinə alıbdır. Cənab və onlar əslində nəyin sonundadır bu iddia edirlər? Ora demək əsasna iddia üçün əsas yox. İndi bazanı deyəcəm. Bazanı deyəcəm. Deyir ki, müharibə yoxdur. Müharibəni yaratmaq problem deyil, əsas yoxdur. Əsası da e, tapmaq çətin deyil. İstənən ən vaxt maraqlı olan qüvvələr hansılar ki, vardı, İlxan müəllim. O e, reallığı və vaxtdakı o şəraiti, o vəziyyəti yarada bilərlər ermənlər üçün. Və baxdakı bizimçi sürprizlər edə bilərlər. Onun hüquqi bazası olmayacaq. Yox, hüquqi bazası, elbiyim, <laughs> mən indi hüquqi bazadan danışmıram. Təbii ki, indi ə, Ermənistanın ə, Qazax istiqamətindən, Axstafa istiqamətindən mənim o kəndlərimizi işğal edib otublar, hüquqi bazası varmı? Hüquqi bazası yoxdur. Amma Bəy, işğal edilib. Tələbimizdir. Hə, əlbəttə ki, bizim də bir nominali tələbimiz odur ki, qeyriyyət çəkilsin. Baxmayaraq ki, Paşinyan son zamanlar özdə gördünüz ki, o istiqamətdə olan bir spekulyativ belə bir açıqlama verdi ki, guya Azərbaycan arasında dünyanın torpaqları çəkil. Halbuki var ki, yalandır, ağ yalandır bunlar. Yəni bu cür yalanların, bu cür mənbənin, bu cür e, hesab edəki ehtimalları eliyib və e, Azərbaycana qarşı hər hansısa bir addımlar atmağı hər an ola bilər. Yəni mənim qısa dediyim budur ki, əgər sülh yoxdursa, müharibə e, lokal olsun, qlobal olsun, fərq etməz bu, qeyri-iş miqyaslı olsun, fərq etməz bu, e, realdır, e, təhlükələr var, təhdidlər var Azərbaycana qarşı. Bunu istəsək də, istəməsək də Bu bizdən aslı olmayan hallardır. Bunu bizim üçün yarada bilərlər və biz də məcbur olub düz torpaqlarımızı, öz ərazi bütövlüğümüzü qorumaqdan ötəri adekvat cavab verə bilərik. Amma, amma bütövlüklə siz bayaq getdik, dedim ki, o institutu əlbəttə ki, bu günə gedə olduq ki, o institut yəni bizim regionla bağlı verdi bütün açıqlamalar və Ukrayna ilə verdi açıqlamalar doğrudub özünü. İndi baxından narahatlıq var. Narahatlıq var. Bəli, belə bir aparılır. Bəli, əgər xatırlayırsınızsa da, ə, biz sonuncu dəfə, yəni o həmin o əməliyyatlardan sonra, bizim keçittiğimiz o son Qarabağdakı tədbirlərdən sonra sizlə burada qonağıyırdım. Siz sual verdiniz ki, müharibə bitdi mi? Mən dedim, "Yox." Siz dediniz, "Ehtimallar var." Dedim, "Var. Çox təəssüflər olsun ki, var. Ola bilər." yene də çox e, uzatmıram. Bu hər şey asılıdır e, Ermənistanın apardığı həmin o siyasi özünü necə aparacaqdır və ilin sonuna gedir o, sülh müqaviləsi məsələsində necə addımlar atacaqdır. Özünüz də görürsüz ki, getdi Gürcüstanda Paşinya tamamilə fərqli bir açıq onu öz planını irəli qoyur. E, Məsələn, 3 üç dənə prinsipiyal məsələlər var ki, deyir ki, biz artıq sülh müqaviləsinə yaxınlaşıırıq, amma bu üç müqavilə ki var, hansısa ki prinsipiyaldır. Buna da möyəngədər biz düzəşdə 家里。Yeah ə imkan verməyəcəklər. O maraqlı qüvvələr hansılar ki, hazırda çalışırlar ki, regionda xüsusən də Zəngəzur istiqamətində vəziyyət eskalasiya artılmış, qalxın, gərgin vəziyyətdə qalsın. Bunlar Ermənistana imkan verməyəcəklər. Əgər buna imkan verilsəydi, Fransa məsəl üçün onlarla hərbi müqavilə imzalamazdı. Texnikaların, sursatların təminatı müstərlikdəki Hindistanı. Mən bir fikirlənim, bunun üzərinə fikrinizi unutmayın. Deməli, əslində qarşı tərəfin ehtimalı e, sanması normaldır. Bizim üzərinə o dediyiniz o institut e, siyasi danışıqların içərisindən məlumatlıdır. Bəli. Sahədə baş verənlər bir başqa olacaq. Siyasi danışıqlar demək ki, dalana dırənmək üzrədir. Yəni Azərbaycanın təkliflərini xüsusən də qalıb tərəf olaraq, istəklərimizin, o strateji istəklərimizin masada həll olunması yönündə müsbət mesaj vermədikləri üçün O araşdırma beyin mərkəzləri o qənaətə gəli gəlir ki, bununla istif. sonlanmaz. Yəni ya masada sonlanmalıdır, ya sahədə. İndi Azərbaycanın konkret olaraq Ermənistanla usul danışıqlarına gedən yolda konkret istəklərimiz nədir? Hətta biz belə deyiz, Zəngəzur koridorunun alternativ variantı üzərindən o hissəsini də biraz çox da masaya yatırmırıq hələ bu gün üçün. Deyirik, əgər olarsa olsun, olmasa incəlbic deyil, incəlbic deyil, deyil, adını bil. Amma digər bir məsələ bizim anklavlar Ermənistanın nəzarətindədir. Bu sırf mənə desəniz casus belli ola bilərmi? Müharibə səbəbi əgər bunlar masada bizə ə, belə deyir, devret məsələlər, ərazilərimin müharibə səbəbi ola bilər. Yəni çünki bu bizim ərazilərimizdir, xüsusilə də üçtərəfli bəyanatda da buna imza atıblar. Yəni növbəti toqquşma e, sərhəddə yox, məhz belədir, kəndlər məsələsində İstənil... ola bilər deyirsiniz. Yəni istənilən halda siyasi kriz, kriz müharibəyə əsaslandırır. Siyasi krizdə danışıqlar nəyin üzərindən üst-üstə düşmədən çevrilir müharibə. Doğru. Azərbaycanın bu istəyi olmazsa olmazımızdır. Yəni Ermənistan üçün şərti sərhədin delimitasiyası, demarkasiyası bu gün üçün o qədər də önəmli deyil. Çünki onlar xəritələrin mübahisəsini aparırlar, gedirlər 75-inci ilə. Halbuki biz onu Azərbaycan tərəfi müəyyən etməliyik bu hansı xəritə üzərindən. Çünki sahədə əslində qələbiyyəti bütün müharibələrdə həll edən tərəf şərtləri məsiyə yatıtmalıdır. Biz tam əksini görürük. Bundan ehtiyatlanmaları Ermənistanın normal idi ki, Əslində baxın, o Avropa İttifaqının həm mülçi missiyasını, 200 nəfərlik, indi də Gəlib Yaxaqna Zorda, indi Zəngəzur istiqamətində bu konsulluqların e, müşahidə məntəqlərinin açılması elə belə deyil. Ermənistan qorxdu. Adı o da, adı o da, heç nə baxın. var gərginliyi olmayan yer yoxdur. Baxın, bu elə deyil. Baxın, Ermənistan bizdən ehtiyatlanır, Azərbaycandan da Türkiyədən də ehtiyatlanır. Hı. Nədən ehtiyatlanır? Baxın, ə, ə, öncə Bizim üçün, ə, əslində Ermənistan üçün çəkindirmə qüvvəsi olaraq Ermənistan kimi öz ərazisində istifadə edirdi, Rusiyan istifadə edirdi. İndi gəlin nöqtədə iplər o vəziyyətə, qırılma vəziyyətinə gəlib ki, onlar Avropa İttifaqının mülki missiyasını o cə masadakı cığallıq eləyəcəklər, əslində sülh sazişini imza atmayacaqlar. Çəkindirmə qüvvəsi olaraq mülki adını müşahidəçilər qoyub bizim təhdid təhlükə yaratmamamıza çalışacaqlar qorxudan irəli gəlir. O, o xoş gündən, vəziyyətdən istəkləri məsələsi deyil. Çünki onun arxasında çox böyük maliyyə vəsaitləri ödəyirlər Avro ittifaqının bu missiyasının orada olmasını. Qorxmaları da normaldır. Qorxmamaları üçün nə etməlidirlər? Bir az öncə massiv oturmalıdırlar. Deməli, deyirlər ki, biz bütün o dənizdən dənizə, böyük Ermənistan, Miyatsum bütün ambisiyalarımızdan vaz keçirik ki, mümkündürmü? Mümkündür, mümkündür. Amma yenə də top onların sahəsindədir. Azərbaycan tərəfi 30 illik 94-dən sonra nələri təklif etmirdi ki, müharibə olmasın. Bəli. Nəticədə nə ilə oldu? Kazanan tərəf kimi oldu. Eyni yanlış yolu gedirdi.